İçişleri'nde üyelerini paylaşmaktan ümit bir size söylemek istedim. Telefonum ona sen razı olsun. İnşallah bu kuvvetler müstehli enerji almamış. Onun sebebi burada yerini var, sizin milletini tamamen sever, sizlersiniz. Sizin müstehli enerjinizi her zaman demek istediğiniz. Ben eminim ki eğer büyük bir bir sönüyor evvelden üçüncü de olsa biz gündek ve gündek tüm dünyasının gözleri güderdi. Develerimiz yok, gözlerimiz gözünü güvenecek. Akşamınız hayırlı olsun. Tedbirli teşkiliye ben kalabilirim size. Ben zekir meyliye bütün soydaşlarımıza, kardeşlerimize teşekkür ederim. Allah razı olsun. Var olun, sağ olun. O ses her zaman da seslenecek. Türk dünyasının ayrılmaz bir parçası olan Asya'nın borsalık derdinin kenarında Gürcistan Arabi'nin büyük uğrunda Cengi Kavkaz'da barış uğrunda bu bahçelerinde tamam olacak. Buyurun. Ben Akbaşan Abucu. Ben bana bir daha verilen bu söze göre Borçalı Cemiyeti'nin bütün üzvlerine, yani burada olanların hamısına teşekkür ederim. Aska türlerle bağlı benim yanımda olmuş bir hadiseyi danışmak istedim efendiler. Vatan eşki, millet eşki, yurt eşki, insanda gör hardadır. Bir tahminen 30 yıl bundan önce Tiflis'in Taze Pazar deyilen pazarında kapı mahsulü satıyordum. Bir de yanımda da bir Ermeni alma satıyordu. Ve bir adam geldi dedi ki, oradan bir alma götürdü. Dedi bu alma Akska almasıdır. Ermeni dedi, bəli. Dedi bu Akska'da filan kendin almasıdır. Dedi, bəli. Dedi, həmin kentdə, kendin qırağında bir öy var. Alçaq, o öyün almasıdır. Dedi, bəli. Dedi, o öydəki bağ var. O bağın birinci ağacının alt budağının alması. Deyəndə Ermeni dəhşətə geldi ve bu başladı ağlamağa. Dedi, ne alırsan Allah'ın ermenisi. Ben bağdanam. Bu alma benim almamdır. Ben ağaç calayanam. Bunu ben calamışam, bu ağacı neyliyi ben getirmişam. Ve indi pazarda öz almamı tanımışam diye. Bu büyük bir şeydir. Bu benim borcumdur bu almanı tanımak. Ve bütün yurdumdan dilerci olmuşlarının hepsinin borcudur. Tehli almasını yok, yurdumu tanıyabilsin. Yurdumu sevebilsin. Ona göre de Akska Türklerinin inanıma ben daha çok inanıyorum. Bak bir ödü olsun ki Karabağ'dan gidercim olan Türkler de Akska Türklerinin bu gayretine gayret görmüşsün. Ve birliğiyle, ümumi işimizin hayrına bir adım atmış olsunlar. Bugün de ben çıkış edildiğime göre İsmail Bey'e ne diyorlar, üzmüş bir söz dediğime göre ben gurur hissediyorum. Hamızı bağırma basarım. Üzü Akspiya, Gönü Turan'a hamı bir nefer kimi olanda biz gelebiliyor yolu. Uğur olsun. Uğur olsun efendim. Hediyelerimizi Akspiya Gönü Turan'a temsilcilerine elimizi, obamızı burada nümayəndələri var. İlk səhniyə Kəpənəkçi Xeyriyyə Fondunun sədri Azər bəylərə deyirik və Borçalı Cəmiyyətinin həmişə dirəklərində olmuş Həsən bəy Qurbanov dəvət edirik ki, Borçalı Cəmiyyətinin xüsusi hədiyyəsini Azər bəyə təqdim etsin. Həsən Qurbanov, buyurun. Çok
Rabbim Allah'ım. Hakkımızı bu güzel günlerde değerlendirme tabi seyredin. Ve burada sadece ben kahraman edeceğim. Bütün şirketi başta bayramda bağlı. Kurbanlarla bayramda bağlı. Sayınca sözlerimi yediğim üzere. Ve bize bu ikimizi ve Rabbimizi verin. Allah korusun. Allah'ın korusamıza da kendimizi fena olmasın. Bu güzel toprağı, bu güzel güç olduğunu, sak güç olduğunu, tüm dünyasını güzel olarak güzel kaçan her güzel kahvaltı aşağıda güzel kendimizi devam ediyoruz. Ağabeyimiz Allah'ın içine denesin, içine süresin için daima topraklarımızı uğurlar, topraklarımızı korumasın, şu anında emrimizde bir yana faaliyetini gösterdiler. Bu faaliyette işte hem de bize ilerleyiş gösterdiler, bize destek olan, hem de durup durduğumuz korusalı devletin uğraşmalarımızdan bir yana uğurlar, dervişiyle ağabeyimiz Allah'ın korusalı devletine yanınızı uğraşmalarımız. Teşekkür ederim. Bizim bugünkü merasimimizde Azerbaycan'da sahip kesilen qeyri hükümet təşkilatlarının təmsilçilərində olan Milli Mədəniyyət Tədbirləri İctimai Birliyinin sədri Cəlilə xanım iştirak edir. Borçalı cəmiyyətinin xüsusi hədiyyəsini Cəlilə xanıma təqdim etməkdən ötürü hörmətli alimimiz Mahal qazları bura dəvət edir. Mahal müəllim, buyurun. Təqdim Bayramınız mübarək olsun, eşq olsun sizlərə, xoş olsun deyirəm.
var olun. Yurt həsrətindən, el həsrətindən yaşayanlar hansı öz ellərini
denk gelende. Onun köbəyi hansı torpağa bastırılırsa kəsilir. İnsan yaşlaşdıqca o torpaq yaman çəkir adamı. Ona görə qoy Allahın bu ağsaqqallarımıza, ağbirçəklərimizə yazılır gəlsin, rəhmi gəlsin. Onları öz ellərinə, ovalarına qayıtlarsın. Yaşlarının bu vaxtında. Yönü vətən sarı qərib bir qoca bayatı çağırır, eləmin dağlar. Necə göynəməsin, üşümlənməsin, çəkilib köysünə, eləmin dağlar. Dedim, ne dərdini sən əmi bilmir, bilmir, harada qalıb sənəmi bilmir. Baxda mı qarqasın, sana mı bilmir, virana obaya, eləmin dağlar. Tutmaz eldən ayrı, tutmaz ömürdən. Məmməd İlqar olmaz elsiz ömürdən, obasız olubram elsiz ömürdən, ölmür vaxtını, elə bu dağlar, bu həmişə elli obalı olam. Thank you.
Bəxşiş Bey deyə bir dəvət edəcəyik. Bəxşiş Bey də bizim Xudafərin ansamblı ilə bərabər burada musiqi töhfəsini təqdim edəcək mərasim iştirakçılarımıza. Buyurun, Həsən Bey söz verilir, sonra Bəxşiş Bey. Əgər bu günləri, möhtərəm dostlar, bu gecəmizdə sizin hamınızı çox sevdiyim müğənnilər və aktyorlar olsaydı, nə deyərdilər? Respublikan xalq artisti Əliağa Ağayev. Dedi Kərban, aferin. Mənim aferin. Bu Həsən Cavran oğlu xoşum gəlmir. Ona görə ki, o qədər qəliz danışır ki, anlamıyor ne deyir? Ya Farsın danışır, ya İngilizce danışır. Allah Allah çıxdır. Bizim öz dilimizi Türkiye danış başa düşecek. Respublikan xalq artisti Ağası Cavadov. Göz göstər. Rəhmətlərin, fələbəxərin, qıldırsarı seyredən, fələkləri sirrim bilən, əsrünkü rəmmalən, bilin, büyük ütari bürdüsünə xəbər verdilər ki, Xudafərin restoranində borçalı cəmiyyətini göstərmək tədbiri olurdu həvvəllə. Mən ona gitməsəm cəmiyyəti kim güldürər, kim oxuyar,
Respublikanın xalq artisti Mirzə Babayev. Kütab kimi göz alsansan baharına gəlir tellərin zaman. Kütab kimi göz alsansan baharına gəlir. Salamlayır Teymur əmiyim. Ey harbam, ey harbam, ah həsləyi radyonun gözəl nümayəndəsi cənab Məmmədli məni diqqətlə izləyir. Onu anlatmaq mümkündür, çünki 60 ildə artıq radyo bütün müğənnələri gözəl eşidir, bilir və diqqətlə izləyir. Novruz Feyzullayev. Gözəlim qəlbindən yapmaqlaşam sənə. Müğənni müğənni. Gözəl bir müğənni Gəncənin Görgör ansamblı solisti. Getmə Cənab 420-də belə bir aktör var idi. Raç Kapur, yoxsa deyil. Raç Kapur. Mera tutay çabani ye padrum İngilistani mera tutay çabani ye padrum İngilistani sarpela çato bir sikir bir bir Hindustani. Türkiye'nin böyle bir mühendisi vardı. Bak da onu yöteleştirem. Zeki Müren. Dünyasını deyir ki, ama Türk millet hele özüne gelmir. Zeki Müren. Seni sevdim bir kere, unutmak mümkün değil. Aşkın kalbinde gizli, yalnız dilde değil. Sözüm inan artık, özüme inan.